Salam hörmətli qanaz izləyicilərimiz. Bu gün əməs Masazır qəsəbəsində Masazın ən gözəl yerlərindən birində, Milianəli məhəlləsində altı su torpaq səüsü üzərində inşa olunmuş iki mərtəbəli bax belə bir gözəl bir evimizə mən salış edirəm. Bir də qat qat evimiz şəxsi tikilidir. Mərtəbə arası malax betondur, palondan da tikilmiş evimizdir. Onu xatırladılsa, burada sol tərəfdə evimizin bisetqası də mətbəxidir. Yəni bisetqə mətbəxidir və evimizin əlavə olaraq Ə, sağ tərəfdə yəni əlavə olaraq mətbəxi var. Onu göstərsəm, bax belə bir gözəl bir bağ, bağçası mövcuddur. Burada hamsi, bax belə gördüyünüz kimi hamsi villalardır. Həqiqətən tam ət daşla döşənmədir. Burada mərkəzi kondision sisteminin trapını kimi qoyulub burada. Bax geniş belə bir demək olar ki 4 metrli bir darvaza da burada. Əl qapısı bax burada mövcuddur burada. Evimiz ikinci ev kimi istifadə olun, xatırladımsa. Burdan da yenə də mən sizə bağını, bağçasını görsün. Bax belə bir Ə, həm dekorativ ağardanı mövcuddur, həm də meyvə filan ağardada mövcuddur burada. Həyəti də bax geniş, rahat çıxılma bax belə deyək də. Bura bir 10 dənə maşının rahat çıxılma həyətinə daxil ola bilər. Onu xatırladım sizə. İndi isə birinci növbədə evimizin həyətinə sayəsindən, sonra isə evimizin içərisinə məhsul tanış edəcəm. Evimizin fasadı tam fərqli bir e, fasadlına baxın, tam fərqlidir. Mərmərin tozundan üzdənmədi, onu xatırladımsa, yəni mərmənin qırığı ilə tozun üzdənmədi. Burdan da bax belə bir gözəl bir bağ, bağçası evimizin qarşısında mövcuddur. Burada da gördüyünüz kimi meyvə ağacları, burada da gilə sağazın gördüyünüz nə qədər bəhər gətirib, bax belə bir gözəl bir bağ, bağçası var. Burada sol tərəfdə yenə əlavə olaraq burada Ya mətbəxi mövcuddur burada. Bak bu ilə mən tanış edim. Burada qaz o su, işığı mərkəzi konstrukt tarafı hamısı burada mövcuddur. Həyətin işıqlanmasından tutmuş, evimizin işıqlanmasına kimi tam laydadadır. Onu xatırlam, evimiz tam əşyası satılır, evdən bir dənə çöp götürülmür. Onu xatırladımsa. İndi isə bura ilə mən tanış edim. Pisetkası ilə tanış edim. Bəli, birinci növbədə mənisi. Sağda da tərəfdə, sağ tərəfdə gördüyünüz kimi ağal tiltəçimiz əlavə torpaq sahəsini özüdür. Sol tərəfdə də, də. evimizin fasad görünüşü bax bu cürnədir. Bax belə bir gözəl bir fasad görünüşündədir. Sağ tərəfinə də balkon var, sol tərəfinə də balkon var. Sağ tərəfdəki balkonumuz birbaşa düz yönə panoramadır, onu xatırladımsa. Burası isə evimizin bisetkasıdır. Yəni alacın özsinə asılıdır son balkonla da bu pisetkanı bağladıb həm zimlədəb də. Və bu pisetkamızın 6 ql tonluq su çanıdır. Əlavə 40 tonluq su çanının üstü beton təsis olunub. Onu da xatırladım sizə. Burada da gördüyünüz kimi mətbəxi mövcuddur burada pisetkasın içində. Və burada düzdənməsi mərmərəndir daşlarlandı, bəzərləşdirləndi. Burada da tam işläh vəziyyətdədir. Bax, belə bir gözəl bir mətbəx mövcuddur burada. Buranın xüsusiyyəti ki, manqal üçün, yəni arıcın ösdən asdı, altını dışı qapırdı, hamısı gəldi yəni, işläh vəziyyətdədir. Burası hüsusanın girişidir. Bax, belə bir gözəl bir evimizin pis etkası. Burada da rahatcılıqla ən azı şəxsi bir 20-30 nəfər insanı, yəni qarşıyıb yola salmaq olar. Onu xatırladım sizə. Və içərisində bax belə kabanclı kafe ilə üzlənilib belə bir həyət hansısa yani, növdədir. Evimizin sol tərəfində isə, arxa tərəfində isə ola bilməz sanışdı birinci növbədə. Və gördüyünüz kimi, pelikanlar həmçinin mərmərlə, qravanın mərmərlə təsirs olunub. Burada kül seç kimi də mərmərlə təsirs olunub. 24 saat sudur, onu da xatırladım. Evimizin ə qatelin sistemi, kombi sistemi evimizin arxasında. Burdan evimizin arxa tərəfində mən sizə görsədim. Gördüyünüz kimi 20 m-dən çox məsafə mövcuddur ki, yəni pəncərələr hamısı öz həyətinə baxır. Qaz, su, işıq, mərkəzi kondens sistemi bunlar hamısı tam qaydasındadır. Burası isə evimizin həyətində yerləşən sanitar qovşağıdır. Olanı mən sizə tanışırdım. Yuxarı hissə mətbəxlə tərs olunub. Burada da stabilizator sistemidir, kombi sistemidir, ariston sistemidir, tünütka sistemidir, bütün sistemlər hamısı burada bax gördüyünüz kimi yığılıb. Əlavə olaraq bax belə bir ufaqdır. Əlavə həm də kladovka kimi də burada istifadə edə bilərsiniz gördüyünüz kimi. İndi isə evimizin içini mən sizə tanış edim. İnşallah evə olmaya insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evləri birinci növbədə siz tanış ola biləsiniz. Belə ki, nar da gördüyünüz kimi mərmərlə təsəssüs olunub, bahalı mərmərlə təsəssüs olunub. Burada da kürsüsü, qapının kürsüsü də mərmərlə təsəssüs olunub. İndi isə evimizin içini mən sizə tanış edim. Evimizin hörmət qanazdan giriş hissəsidir. Sağ tərəfdə priekanımız, ikinci mərtəbəyə qalxan priekandır. Sağda bizim qonaq otağımızdır, solda mətbəximiz, ikinci yataq otağımız, birinci mərtəbədə sanitar qovşağı biz göt görsənirs. Evimiz ümumiyyətlə təmiz içi 220 kvadratlı 10 xatirədimsə 1-ci növbədə sağ tərəfdən mən sizə evimizin qonaq otağını tanıtdım. Bax belə bir gözəl bir qonaq otağı var və xatırladım bir daha. Bax bu evin içində nə görürsünüzsə hamısı bu evimizin içində qalır tam tamına. Nə görürsüzsə, şəxsi əşyalar çıxacaq, qalan bütün əşyalar hamısı qalacaq evdə. Pəncərəsi bir başı gördüyüm röşət qaldı və pəncərəsi bir başı öz həyətinə baxır, bağına baxır. Podaqonluqlarda gördüyünüz kimi mərnnəndir. Kombi sistemli, ləhvəziyyətdə 4 dövrəmə, qoşa daş kolonladır evimiz. Tikili mərtəbə arası manatbetonlandır. Onu da xatırladım və onu da xatırladım ki, bax gördüyünüz kimi, qonaq otağımız bizim parketlə təchiz olunub. Qonaq otaq tam-tamla parketdir, palı dağacındanındır. Bütün pəncərələrin altında xatırladım ki, kompisiya ilə mövcuddur budur 1 2 3 dənə budur kompisiya sistemi mövcuddur və konsener bütün bax burda görürsüz əşyalar hər hansı qalacaq. Belə də xadam yeri parketlə təsislə olunub və evimizin giriş rəsi isə xatırladım ki, mətl ağdı istipolla təsislə olunub. Mətl ağımıza parket üslubdadır görünüşdə də onu xatırladım sizə. Və burada sol tərəfdə evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi bax belə bir gözəl bir mətbəxdir, yetərincə genişdir. Mətbəx mebeli burda yığıldıdan sonra gördüyünüz kimi rahatsızlan burda stol, stul, kreslo, divan qoyub rahatlıq nahar etməyə olur. Və mətbəximiz xatırladım ki, kafeillə, İtalyan kafeillə üzlənilib, təmiz dörd dövrəmə kafeillə üzlənilib. Bu gördünüz əşyalan da hamısı evinizdə qalacaq. Onu da xatırladım sizə. Evin də torpağı tam mülkiyyət sənədləri qaydasındadır. Bir başa əgər siz ipoteka pulu arıbsa, bir başa ipoteka albimizi əldə edə bilərsiniz. O xatırladım ki, bu mətbəx mə evin üstü də mərmərlə tərtib olunub. Burda isə evimizin sağ tərəfdə pillekanı altı, kladovka üçün nəzərdə tutulub. Bax burda görürsüz əlavə əşyalar hamısı bizim evimizə, kladovkaсына daxil olur. Orda mərkəzi istili sistemi kolektorudur və pillekanımız da mərmərlə, mərmər daha doğrusu betonla tərtib olunub. Bura isə evimizin sanitari qovşağıdır. Bax belə bir yəzər sanitari qovşağıdır və duş kabinanı tərs olunmuş, bucas asma tavandır, gərisli polma tərs olunub. Yəni bu evdə nə görsən hamısı bahalı materiallarla işlənilib. Aboylarına baxmamız bahalıdır. Bura isə demizdə birinci mərtəbənin yataq otağıdır. Birinci mərtəbədə ümumiyyətlə 2 dənə otaq yerləşir. Biri qonaq otağı, biri isə yataq otağıdır. Aboylar da gördüyünüz kimi bahalıdır. Hamısı italyan skaboylardır. Bu pəncərəsi birbaşa ham səhətinə baxır. Ümumiyyətlə bu evimizdə bütün pəncərələr ham səhətinə baxır. Hündürlüyü 3 metrdi, onu da xatırladım sizə. Bak böyle bir güzel bir yatak otağıdır. Yani yeterince genişti. Kalidoruna da ben size bir daha tanıştım. Bak böyle bir güzel bir kalidor sistemidir. Var, var ve ondan sonra enledi. Yani kalidor eni çok iyi azamdır. Yeterince enledi. Demek ki çarşı 3 metre kalidorun eni var. Enledi ise ben size ikinci mertebesinden tanıştım. Ve bu gördüğünüz beton. Beton da üstünden pala dağazından, koz dağazından. Plekanımız yığılıp, fısta dağazından yığılıp. Plekanımız. Burada ise ben size ikinci mərtəbəsini tanıdıb növbət kanalaza gəldim. Burada gördüyünüz birinci mərtəbə yuxarı qalxandır. Vöplekənlər gördüyünüz kimi adam yormur. Yəni rahat səhnə bax belə gözəl rahat qalxmaq olur. Vöplekənlar hamısı 15-16 sm enindədir və uzunluğu isə 1.20, 1.30-dur. Burada ikinci mərtəbəmizdə sağda bir otağımız var. İkinci otağımız var. Üçüncü otağımız var. Və burada solda 4-cü otağımız var və bir dənə otağımız içində yenə yəni də əlavə bir bina da otağımız var. Yəni yuxarıda 5. Deməli bax bu gördüyünüz 6 otaq ümumiyyətlə 8 otaqdan ibarətdir. Ondu xatırladımsa. Burada da ikinci mərtəbə marat arası malat betonla və ondan da səbayı parketlə, parı dağazla, parketlə döşənmədir. Bax belə bütün otağların içi parketlə döşənmədir. Heç nə isə mən sizi birinci növbədə sağ tərəfdəki yataq otağı ilə mən sizi tanış edəcəm. Buradan bax, gördün bax, belə bir gözəl bir yataq otağıdır. Və bu yataq otağından da əlavə olaraq burada gördüyünüz kimi sağında yenə yəni də əlavə olaraq bir belə bir yataq otağı var ki, uşaqlar üçün nəzərə tutulmuş yataq otağıdır bu. Bu pəncərəsi birbaşa düz yola panoramadır, tamam fərqli bir dizayndır, öz həyətinə baxır pəncərədir. Kombi sistemli işləvəziyyətdədir, hazır vəziyyətdedir. 2-ci mərtəbənin hündürlüyü 3 metrdir. Və bu gördüyünüz əşyalar 2-ci mərtəbədə olan əşyalar da, hamısı evimizin içində qalacaq. Onu da bir daha xatırladım sizə. Bütün pəncərələr hamısı öz həyətinə baxır. Burda torpaqın sortu deyirlər ki, 15-18 min civarındadır. Ümumiyyətlə alçı torpaq səzi üzəndir. Üşünüb 220 kvadrat təmiz evencidir. Evin də torpağı tam bir kəsənətlə qaydasındadır. Burdan da pəncərəsi bir başa yenə də xatırladım ki, öz həyətinə baxır. Bu gördüyünüz bisetka bu evimizə aiddir. Bu gördüyünüz əşyalar da hamsəvdədir. Televiziyadır, xalazanqdır. Nə görürsünüzsə. Belə isə ikinci mərtəbədə belə bir Ə, həm qonaq otağı ki, mən bu xol üçün bax belə bir geniş bir kresto divan stolu qoyulub. Burda sağda əlavə olaraq bax belə bir gözəl bir otaq mövcuddur. Uşaqlar üçün nəzər tutmuş yataq otağıdır bu da. Bax belə bir yataq otağıdır ki, bir pəncərə, iki pəncərə, üç pəncərə bütün ahatı edir. Buranın yeri parketlə tərtib olunub, malat betonla tərtib olunub, onu da xatırladım sizə. Kombi sistem də işlək vəziyyətdədir indisə məsə diğer otağı ilə tanış edin. Burası sonuncu yataq otağıdır. Belə bir gözəl bir yataq otağı. Yataq otağı deməli ki, hamısı 25-30 kvadrat civarındadır. Yəni balaca yataq otaqları deyil. Burası evimizin birbaşa həyətinə baxan pəncərəsidir. Birbaşa duz tərəfində gördüyünüz kimi panoramasıdır. Bu gördüyünüz əşyalar da evimizin içində qalacaq. Yəni gördüyünüz taxta şufanir tumbucqadır kamottu hamsəmin daxilində da, daxil olduğu halda belə yenə yəni də evimiz genişdir, otaqları genişdir. Burası isə evimizin balkondur. Balkon da gördüyünüz kimi çox gözəl bir balkon hissəsi mövcuddur burdan. Burdan bir başı gördüyüm masanın əhəmdir yerindədir, bir başa düz yönlə panoramadır. Burası isə bağa bağçası sağ tərəfdə, yəni Ələvrov həyəti həyəti hansıdır. Bax belə bir gözəl bir balkon hissəsi var. Burada da xatırladım ki, hamısı burda, qəlalarda yaşayışlı evlərdir. Hörmətli qanaz dəzərimiz. Ətraflı məlumat üçün zəhmə vrə bilərsiniz. Kanalımız abunə olmağı və bəyənməni unutmayın. Yeni saçı çıxan evlərin birinci növbədə siz tanış ola bilərsiniz. İnşallah evi bolmay insanlar Allah təala belə gözəl evlər xüsmet etsin. Gördüyünüz şam ağacı belə öjə ikinci mərtəbəni görə gəlib keçir. Gələ sağacları da burada mövcuddur. Bax buradan da görsəniz bəhər verən gələ sağaclarıdır. Qırmızı gələstə, ağ gələstə burada mövcuddur. Bax belə bir gözəl bir bağ, bağçası mövcuddur. Və burada da balkonu gördünüzsə genişdir. Burada da rəssən stol, stul qoyub rəssən burada axşam vaxtı, günöz vaxtı. Bax, günün harda saat bəli, hal-hazırda saat 3-dür. 3-4-dür, 4 arasındadır. Yəni görürsüz ki, evə konkret kölgə düşür. Yəni özü panarama masa düz görünür. Kölgə düşür. Onu xatırladım sizə. Yəni, Ətrafından məsəl saat 2-dən sonra burda stol ustluğu və daha məsəl mənzərə tamaşa edə bilərsiz. Ətraflı məlumat üçün bir daha xatırladım sizə, gələ bilərsiniz. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl bir qismət etsin. Evimizin qiyməti 220 manat satışı çıxıb. Sözsüz ki, real alıcılarına endirim olunacaq. Evin də torpağının da tam mülkiyyət sənədləri qaydasındadır. Həqiqətən də çox az halda belə bir gözəl evlər satışı çıxır. İnşallah ev olmui insanlar Allah təala belə gözəl evlər qismət etsin.